Bakıda noyabrın 8-də açılışı olan Zəfər Muzeyi bugündən ziyarətçilərin istifadəsinə verilib. Prezident İlham Əliyevin müvafiq tapşırığına uyğun olaraq ziyarətçilər şanlı zəfər tarixinin əbədiləşdirildiyi muzey ilə noyabrın 9-u 11-i tarixlərində ödənişsiz qaydada tanış ola biləcəklər. Zəfər Muzeyinə olan maraq və ziyarətçi axını nəzərə alınaraq hər bir kəsin rahat keçidinin təminatı üçün muzeyin girişində növbə sistemi yaradılacaq. Noyabrın 12-dən etibarən isə muzey bilet sistemi ilə fəaliyyət göstərəcək və bazar ertəsi istisna olmaqla digər günlər saat 11-dən 18-ədək fəaliyyət göstərəcək. Azərbaycan vətəndaşları üçün biletlərin qiyməti məktəb yaşlı uşaqlar üçün ödənişsiz, tələbələr üçün 1 manat, böyüklər üçün isə 5 manat təşkil edir. Xarici ölkə vətəndaşları üçün biletlərin qiyməti uşaqlar üçün 6 manat, böyüklər üçün isə 15 manatdır. Şəhid ailələri, müharibə iştirakçıları, hərbi qulluqçular və 1-ci, 2-ci qrup əlilliyi olan vətəndaşların muzeyə ziyarəti isə ödənişsiz qaydada təşkil ediləcək.